Saygılı ve değerli həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Yenə də növbəti bir canlı verilişlə bu akşam sizinləyik. Bir neçə mövzularımız var, gündəmdə olan mövzular, aktual, yəni sayılan mövzulardır. Ki, mən çalışacağım ki, bu haqda qısa da olmuş olsa, siz əzizlərə bilgilər təqdim edək. Verilişimizə birazdan Əhməd bəy də qatılacaq. Mən istərdim elə ilk, yəni söhbətimizi Təbriz'in havasından son günler bütün mətbuatda geniş yer alıb özünə. Yəni bu havanın hər halda Təbriz belə götürəndə o qədər də böyük, yəni bir şəhər də deyil. Dünyanın ən böyük şəhərləri ilə müqayisə eləyəndə ətrafı da təbii ki Təbriz'in eynalı, zeynalı, yəni dağları əhatə edibdir və dağların özlərinin havanın təmizliyində təbii ki istisnasız o rolu var. Və nədən belə bir vəziyyətdə, belə bir şəraitdə Təbriz havası ağır bir şəraitdədir, bir vəziyyətdədir. Təbii ki bunun istər istəməz səbəbi var və bunun səbəblərini mən bəzilərini sizə təqdim edəcəm. Təbrizdə yəni özbaşınalıq əsasən çün məmurların əlindədir. Bir sıra sipahi pasdaran və digər qurumlar nəzarətdə saxlayıb. Ona görə də istədikləri formada şəhərin, yəni Təbriz şəhərinin o fəzasını, oradakı parkları məhv edirlər, aradan aparırlar, ağacları qırırlar, öz yəni mənafelərinə uyğun bir şəkildə o parklarda qanunsuz tikintilər, tikirlər, nə bilim, o məskəni mehr adıyla bəzi evlər filanlar o adla gətirirlər qanunsuz yerlərdə. O yerlər ki, məsələn, şəhərin fəzası üçün, şəhərin parkları üçün nəzərdə tutulub, onları sökürlər, görürsən, gecə ilə gəlib ağaclarını kəsirlər və gətirib orada evlər və digər müəssisələr ucaldırlar. Bu, yəni Təbrizin havasının belə bir ağır vəziyyətə düşməsindən səbəblərindən biridir. Digər səbəbdən isə biz dəfələrlə demişik, İranda maşınların sayının get-gedə çoxalması və həm maşınlar özləri qeyri-standart düzəldilməsi və həmçinin qeyri-standart benzindən istifadə edilməsi. Gün ərzində amar var. Təbrizin özünün məhsullarının verdiyi amara əsasən gün ərzində təxminən 600 min şəhərdə maşın vambiyana gedir. Bu, təbii ki, bu çox da ola bilər. Yəni, bu 600 min, yəni ən azı, yəni Təbrizdə 1 milyon maşın hərəkət edər. Və elə bir vəziyyətin, yəni hava şəraitinin indiki belə bir acınacaqlı bir duruma gəlib çatmasında təbii ki, bu maşınların istisnasız rolu var. Üstəgəl, qeyri-standart maşın, lent tormuzlar qeyri-standart ki, əsasən Çin istehsalıdır və ucuz olsun deyə Çinlilər yığıb gətirib tökürlər. Hər tormuz vuranda və tüm standart olmadığına görə o tormuzdan yəni xaric olan tüstülər ki, siz təsəvvür eləyin ki, məsələn, hələ özlərini dedici amara görə 600 min bir maşın bir şəhərdə ki, gün ərzində neçə dəfə bunlar tormuzdan istifadə edirlər, təbii ki, hər dayanacaqlarda və s. Baxın görün ki, nə qədər tüstü oradan toğlu da ola bilər. Benzin qeyri-standart ki, benzinin özünün standart olmadığı üçün iqzozlardan o tüstülər ki, buraxır. Bir nümrəli havanın zəhərlənməsində bunların rolu olur. Eyni zamanda, məsələn, biz sadalasaq, digər hava şəraitinin çirklənməsi, qanunsuz yenə də fabrikalar, karxanələr, zavodların orada vurulması ki, əsasən də dünyanın hər bir yerində, şəhərin xaricində o tüstü verən, zəhərli maddə toğlu deyilən karxanələri vurarlar. Amma təəssüflər olsun ki, İranda daha çox
bunu şəhərin içində və yaxud şəhərin, şəhərə yaxın yerlərdə bundan daha çox istifadə edirlər. Və bəzən də hətta şəhər kənarda olsa görürsən ki, orada qanunsuz mühacirət nəticəsində ətrafında evlər tikilir, yollar çəkilir. Üstündən uzun müddət keçəndən sonra görürsən ki, orada elə kiçik bir şəhərcikdir. Və nəhayət, həmin o karxanələr daxil olur şəhərin içinə. Ki, Təbrizdə sayılar da az deyil. Ki, əsasən də İranda bilirsiniz də, İranın siyasəti, dövlət siyasəti belədir. O karxanələr ki, gəlirlidir və eyni zamanda daha çox zəhərli maddələr, məsələn, petroşimi və yaxud zobbahən, nə bilim, bu tipli karxanələr daha çox, bunların füzulatları, bunların nə bilim, tüstüləri filanları çox olar ki, biz nümunəsini keçən illərdə danışdıq, Marağada da gördük ki, bir səddin partlaması nəticəsində Mərənd, Marağa o ətrafda nə qədər yerləri məhv elədi, nə qədər əkinəcək yerləri məhv elədi ki, çünki ondan toğuldu olan o suva tökülən o məvaddi şimyayı özü bütün canlı nə varsa, yerə hopursa, səpələnirsə, hamısını məhv eləyir, o cümlədən əkinəcək. Ki, biz bunu hətta videonu da göstərdik, şəkillərini o vaxt göstərdik. Yəni, nümunələr var, göstərmişik. Nümunəsinin bir də biz, xatirinizdə olsa, Zəncanda idi ki, böyük bir hingamələr çıxdı, millət etiraz elədi, nəhayət yəni, bağladılar. Hələ də bilmirik, yəni, onun ağzı qapalıdır, o karxananı və yaxud açıb istifadə edirlər. O zaman müvəqqəti də olmuş olsa, yəni, ən azından millətin etirazı nəticəsində onu qapatdılar. Çünki dedim, bu dövlət siyasətidir. Həməşə gəlir karxanələri Azərbaycanda vurur, o zəhərli maddəni, zəhərli maddə ilə havanı zəhərləyir, insanları xəstələndirir, amma ondan olan gəlir, ondan olan pul, para ki, əsasən sadiratıdır, xaricə də sadir eləyirlər. O gedir oturur Tehranda və yaxud o rifahnişin yerlərdə, o məmurlar ki, daha çox yalnız pul və para peşindədirlər, onlar rahatçasını, onun pulunu, parasını yeyir. Bu, İranın dövlətinin siyasətidir ki, zəhərli karxanələri gətirib Azərbaycan ərazisində, Azərbaycan torpaqlarında yerləşdirsinlər. Trafik özü də bəzən əsas rolu var hava şəraitində, havanın çirklənməsində. Yəni, qanunsuz dövlətin nəzarəti olmur deyə və yaxud məsələn kifayət qədər yollara nəzarət yoxdur deyə və yaxud maşının kontroluna nəzarət yoxdur deyə və tıxaclar yaranır, yəni trafiklər əmələ gəlir və trafiklərin nəticəsində siz təsəvvür edin ki, bir trafikdə saatlarla maşınlar yana-yana oradan tüstüt olub edir, tormuzdan istifadə edir və bu özü də havanın çirklənməsində istisnasız rolu var. Və indi söhbət bunda deyil. Yəni, hava çirklidir, bundan məsələ bitmir. Bu sözləri deməkdə, yəni bu girişi etməkdə məqsəd budur ki, bu hava şəraitindən yaranmış vəziyyətdən min bir xəstəliklər əmələ gəlir. Yəni, bunu mən istərdim ki, Təbrizdə olan əhali, millətimiz bu məsələni ciddiyə alsınlar. Və bunun kontrolu dövlət çünki nəzarət etmir, kontrol etmir, millət özü kontrol edə bilər. Məsələ, həqiqətən ehtiyacı olmayan bir şəraitdə, bir vəziyyətdə maşından istifadə etməmək. İşə gedirsən, məsələn, imkan varsa, əlbəttə imkan varsa, məsələn, otobusla, mən bilmirəm, indi Təbrizin metrosunun şəraiti necədir, metro işə düşdü, arada bir dedilər ki, işə düşüb, hansı xətt işləyir, necə işləyir. Yəni, varsa, imkan varsa metrodan istifadə etmək və bu maşınların sayılarını azaltmaqla, çünki bu şəhərdə yaşayan o millətdir, yəni ziyan millətə dəyir. Yəni, millət özü əgər bunu nəzarət etməsə, bunu kontrola almasa, çox-çox yəni, ağır bir şərait olar. Çünki havanın çirklənməsi nəticəsində o qazlar ki, toğuldu olunur maşınlar və yaxud karxanələr tərəfindən, və o qazlar hava ilə qarışanda, üstə gəl ona su da dəyəndə bu çox təhlükəli bir səmmi, yəni zəhərləyici bir maddə təolid edir və bu ilk növbədə təbii ki, insan tənəffüs alır, insanın ağciyarlarını işdən salır. Biz demirik elə həman, yəni təsir edir.
Ola bilsin ki, bəzi adamlar var, yaşı çoxdur və yaxud xəstədirlər, onlara bəli, onlara qısa bir zamanda təsir edə bilər. Amma gənc adamlar üçün, sağlam adamlar üçün bu uzun müddətli təsiri var. Yəni, zaman keçdikcə yavaş-yavaş bu gəlir ciyarlarda hopur, bədənin digər orqanlarına bu hava, zəhərli maddələr gedir. Hətta qana qədər işləyə bilər, qanın qəlizləşməsinə səbəb ola bilər, ürək xəstəlikləri əmələ gətirə bilər. O və yaxud hamilə qadınlar ki var, o hamilə qadınlar üçün çox ağır bir vəziyyətdir. Çünki bilirsiniz, onlar hamilə olduqları zaman təbiidir. Yəni, bu qadınların orqanlarında qeyri-normal bir dəyişikliklər əmələ gəlir və çox bir şeylər tez bir zamanda öz təsirini göstərir. Və bu uşağa da təsir eləyə bilər. Əlil uşaq, Allah eləmiş, eləməmiş, doğa bilər. Yəni, başdan ayağa bu havanın çirkli olması insan sağlamlığı üçün çox-çox böyük bir ziyandır. Ona görə də heç də təsadüfü deyil. Avropada, Amerikada, Kanadada o inkişaf etmiş ölkələr ki var, hər il milyonlar dolar sərf eləyirlər, iclaslar keçirirlər, bunu kontrola alırlar, tədbirlər görürlər. Çinlə etməlidirlər. Çünki bunlar elə, məsələn, Amerika özü 300 milyondan çox yəni cəmiyyəti var və hesab eləyəndə ki, insanların hər kəsin ayağının altında bir ən azı bir maşın var. Çünki elə adamlar var, bir neçə maşınlar var. Amma nəzərə alanda ki, hər adamda bir maşın var. 300 milyon yəni maşın hərəkət eləyəndə siz təsəvvür edin ki, görün buranın havası necə ola bilər. Ondan toludu olan o qaz, benzin və s. Amma çünki nəzarət var, benzin standart benzindir, o lent tormuzlar standart lent tormuzdur. Baxırsan, şəhərin üstünə baxırsan, məsələn, Chicago özü burada böyük bir şəhərdir. Milyonlarla insanlar yaşayır və milyonlarla maşınlar tərəddüd edir, gəlir-gedir filan. Amma baxırsan, şəhərə görürsən ki, tərtəmiz, hava tərtəmiz, zərrə qədər sən çirkli hava görə bilməzsən. Ona görə ki, dövlət məsuldur bu məsələyə, dövlət kontrol edir. Hər maşın ki, məsələn, bir dənə maşın görə bilməzsən ki, buranın özündə, məsələn, qeyri-standart qızozundan tüstülər çıxır. Olursa da təsadüfən, yəni mütləq hardasa bir polislə ilişməsə də o bir polisə ilişəcək. Saxlayacaqlar, cərməsi var, aparırlar, maşını yatırdırlar. Yəni, dövlət var, nəzarət eləyir bu məsələyə, beləliklə də kontrola alır. İranda yoxdur. İranda hər şey kontroldan çıxıb. İranda hər kəs eləyə bilər, məsələn, bir dənə peykanın üstünə özünün ixtira elədi ki, motoru bağlasın. O motora indi nə tökür töksün, su ilə işləsin, qazolla işlə, hər nə ilə. Yəni, bacarırsa nə elərsə və yaxud tüstünü, məsələn, bol-bol tüstülər buraxsın. Bir nəfər ona saxlayıb deməsi ki, bu nədir, bu nə şəraitdir, bu nə vəziyyətdir. Ona görə kontrol yoxdur. Kontroldan çıxıb və kontroldan çıxdığı üçün də belə bir vəziyyət yaranır və nəhayət sonda insanların, dedim, insanları xəstə edir, insanları böyük bir zərbə vurur. O tək o xəstəliklə deyir ki, insanlar ruh düşkünlüyü yaradır və özü bilmədən zəif hiss eləyir. Gün boyu, məsələn, gəzərkən, işə gedərkən, filan, evə gəlir və s. Onu bilmiş olsun ki, bunların hamısı o havanın qeyri-salim olmasından ibarətdir. Ona görədir. Bu hava təmiz olmasa, təbii ki, yəni sağlam yaşamdan danışmaq olmaz. Bu mümkün deyil. Uşaqlara da təsir eləyir, yaşlılara daha çox yəni təsir eləyir. Ona görə belə bir hava şəraitində ya çölə çıxmayın, çıxırsınızsa masklardan istifadə edin, çəkinmədən, utanmadan. Yəni, hər halda ucuzdur. Onları bütün apteklərdə, yəni mağazalarda, daruxanalarda tapmaq mümkündür. Bir dənə maskı da alıb ağza buruna taxmaq, ta heç olmasa o havanı biz demirik, yəni tam qoruyur, amma ən azından 50% insanı o cür çirkli havalardan qoruya bilər. Bu tövsiyələrə diqqət edin, bunlar sizin sağlamlığınız üçündür. Bunun üçün tənbəllik də etmək lazım deyil, dedim çəkinmək də yəni lazım deyil. Bəzən olur, görürsən, kültürlə bağlıdır ki, hə, məsələn, hamı o cür açıq, rahat gəzir, dolanır, mən niyə mask takmalıyam, özüm tablo olmalıyam filan və yaxud beşi də mənə baxa görə nə xəbərdir və yaxud deyərlər ki, hətta bu xəstədir yəqin məndən. Yəni, bu şeylər köhnə fikirlərdir, yəni onu atın qırağa. Rahat bir şəkildə öz sağlamlığınızı yəni düşünün. Bunu hər halda bu
İranın bir neçə şəhərlərində, Tehranda da bilirsiniz ki, daha bərbad bir vəziyyətdədir. Amma artıq Təbrizə qədər gəlib çıxıbsa, bu məsələ ciddi almaq lazımdır. Havanın ağır bir vəziyyətdə olması, yəni Təbriz havasının belə bir şəraitdə olmasının səbəblərindən biri də təbii ki, Urmu gölü ilə bağlıdır. Urmu gölünün quruması və o quruma nəticəsində oradakı duzun havaya qalxması və eləcə də yavaş-yavaş küləklər, tufanlar, hava şəraiti, yəni bu duzları səpir ətraflara. İndi bu hər yerə, çox yerlərə qədər apara bilər. Yəni bu nə qədər baxır, nə həcmində duz yerdən qalxır və nə hansı sürətlə külək əsir və külək hansı istiqamətə əsir. Bu özü hava şəraitinin çirklənməsində ciddi rolu var. Bu hələ başlanğıcdır. Hələ qarşıdan tamamilə hardasa bir 3-4% deyilənə görə 5% zat göldən var hələ. İndi bəlkə hava şəraiti ilə bağlıdır. Biraz yağış yağır, qar yağır, indi o fəslidir. Onunla bağlı olduğuna görə. Amma bu tam quruyandan sonra və üstə gəl dövlət ki başlayıb, bu duzu oradan qazıb və hansısa millət vəkili neçə həftə bundan qabaq elan elədi. Səhv etmirəmsə, Urmiyaninki idi, elə Qazipur idi. Dedi ki, gündə 500 ila 1000 maşın, yəni treli oradan duz aparır. Və o duzu qazanda, yerdən qazanda, loderlərdən götürüb maşına tökəndə, siz təsəvvür edin, onda nə qədər duz haviyə qalxır. Və o duz ki, hopmuş bir şəkildədir, vəziyyətdədir, bəlkə məsələn donmuş indiki şəraitdədir, onu oyadır, onu pudru şəkilində çevirir o qazanda və küləklər gəlir, külək götürür, o duzları haviyə səpir. Yəni, bunların özlərinin hətta ölü göldən də belə ölü istifadə edirlər. Yəni, millətə böyük bir ziyan, bir dərd yetirirlər. Onun üçün 100-100, yəni Təbrizin havasının belə bir şəraitdə olmasında Urmu gölü də istisna ola bilməz. Urmu gölünün oradan qalxan duzlar və tufan nəticəsində haviyyə səpilmiş şəraiti ağırlaşdırır. Və bilirsiniz, keçənlərdə də biz bir dəfə söhbət elədik bu vaxtda. Bu duzun su və hava ilə qarışığı nəticəsində və onu insan tənəffüs eləyəndə, onun o ağciyarlarına hopanda daha çox yəni təhlükəli və bir çox çox ağır bir mərzlik və xəstəliyə düçar olmasına səbəb olur. Bu təəssüflər olsun ki, yəni biz bunlara danışırıq. Amma bunları biz deməliyik, danışmalıyıq. Ən azından sağlamlığınızı qorumaq üçün insan vücudu, insan sağlamlığı, insan həyatında bir nümrəli önəmli məsələdir. Sənin milyonun olmaya bilər, sənin pulun olmaya bilər, paran olmaya bilər. Amma o sağlamlığın varsa, o sənin üçün hər şeydir. Onu qoruyub saxlamaq sənin üçün böyük bir sərmayədir. Yəni, bunu da nəzərə alın. O qədər milyarder insanlar, yəni imkanı ola cavan vaxtında görürsən ki, xəstəliyə düçar olur, heç o pullar, paralar da ona bir şey eləyə bilmir. Çünki vaxtında özünü qoruya bilməyib. Onun üçün sağlam həyat, sağlam bədən çox-çox önəmlidir. Sağlam bədən sağlam fikirləşər, sağlam düşünər, sağlam camiyə üçün, mühit üçün səmərəli ola bilər. Vətənini düşünə bilər, vətənini qoruya bilər, ailəsini düşünə bilər, ailəsini qoruya bilər. Yəni, bir camiyə üçün çox böyük, müsbət bir rol oynaya bilər. Camiyədə bunun nəticəsində fəsad azalar, camiyədə cinayət azalar, camiyədə yəni insanlar daha çox bir-birləri ilə rifahda yaşar, ünsiyyəti, yaxşı ünsiyyət qura bilər. Bütün bunların hamısı insan sağlamlığından irəli gəlir. Yəni, insan əgər sağlam deyilsə, stresdədirsə, əsəbidirsə, hansısa narahatçılığı varsa filan, o ancaq özünü düşünə bilər, öz narahatçılığını, yəni yüklər yük üstünə daha da pisləşə bilər vəziyyəti və s. Bir də görərsən ki, camiyədə nəinki özünə, bəlkə ətrafına da hətta bu ziyanlar yetirə bilər. Ona görə bu sağlamlığı əldə etmək üçün elə ilk növbədə, məsələn, təmiz vəziyyət, təmiz bir hava lazımdır insan üçün. Təmiz su lazımdır. İndi biz bilirik ki, Güney Azərbaycanda xüsusilə də saratan xəstəliyi bidad edir. Yəni, amansız bir xəstəlikdir. Vaxtsız qapıları döyür. Gənc-gənc insanları yəni həyatına son qoyur. Bu, heç vaxt
Allah tərəfindən və yaxud da hansısa bir qüvvə tərəfindən gətirib insanların içinə bu xərçəng, bu səratan soxulmur. Bunun şəraiti var, bunun qida məsələsi var, hava şəraiti var, içdici su, bunların hamısının təsiri var. Məsələn, siz təsəvvür edin ki, elə mən uzağa getmirəm. Ərdəbil, Muğanın suyu, içməli suyu. O suyu deyilənə görə, yəni uzun müddətli heyvan o sudan istifadə edəndə mütləq vaxtsız ölür. Mütləq, yəni bu xəstələnir, məriz olur. İndi siz təsəvvür edin ki, orada yaşayan, o mühitdə yaşayan insanlar o sudan içir. Elə belə filtrlər qoysalar da gətirib, elə belə filtrlər, düzgün filtrlər deyil. Suya nəzarət yox, yaxşı bir sular çəkib gətirmirlər və bunun nəticəsində də insanlar, yəni nə qədər bunu qaynatsın da, hər halda qaynadıbsan, onun içindəki hər hansı bir canlı həşəratı öldürə bilərsən, onu məhv eləyə bilərsən. Amma sən qaynatmaqla heç vaxt, heç zaman onun içindəki o daşı, nə bilim, digər maddələri filanları ki, məhv eləyə bilməzsən, o sənin orqanova gedir. Nə bilim, böyrəkdə daş əmələ gəlmə və yaxud həman səratan xəstəliklərin çoxalması bir çox xəstəliklərə səbəb olur. Dövlət nəzarət etmir. Dövlət həqiqətən bu məsələlərə nəzarət etmir. Dövlətin başı tamamilə, yəni milli məsələ, millət məsələsi deyil. Dövlət ayrı bir, mən bugün bir rəqəm oxudum. İndi keçən dəfə biz demişdik ki, bunlar Kərbəlaya adam, 1.5 milyon İrandan Kərbəlaya getdilər ki, İmam Hüseynin 40-ında iştirak eləyələr. İndi ölkənin Daxili İşlər Nazirliyi deyir ki, hələ də biz nə qədər bura budcə sərf olunub, onu əldə edə bilmirik. Nə qədər budcə, yəni demirlər, ayrı-ayrı müəssisələr bu məsələni gizlədirlər. Yəni sözün əsl mənasında o anlamda deyir ki, yəni bizim üçün də qaranlıqdır. Çünki bilirsiniz ki, dövlət... Sipah, bütün bunların hamısı Xamənəyə qoldu, Sipahın işidir bu işlərin ki, güya məsələn orada Şiyəni üzə çəkmək, önə çəkmək, nə bilim, Daişlə mübarizə aparmaq və s. Yəni, bütün bunların hamısı, siz təsəvvür eləyin ki, məmləkətin Beytulmalın budcəsindən, ki, nədir-nədir bunu bir önə çəkmək, bir təbliğ eləmək, 1.5 milyon insan siz təsəvvür edin, heç bunun Daxili İşlər Nazirliyinin hesablamasına gərək yoxdur. Elə bunu adi bir özümüz də hesab eləyə bilərik ki, məsələn, hələ ən minimum, yəni ən az bir rəqəmi qoysuq, 100-100 İrandan durub Kərbəlaya getmək, orada neçə gün qalmaq, hələ biz 100 dolardan hesab eləsək, 100 dolar ki, bir şey deyir. Yəni 100 təxminən 150 milyon, bəli, 150 milyon yəni minimum, yəni bu 100 dolara vuranda və yaxud adam var görsən ki, 200 dolar xərci çıxa bilər, 300 dolar, 500 dolar hətta xərci çıxa bilər, çünki bir çoxları təyyarə ilə gediblər, nə bilim, otobustan istifadə ediblər, yolda bunların yeməkləri var, Kərbəlada bunların qalmaqları var, hotel pulları var, evdə fərq eləməz, yəni bunlara orada yeməklər var, öz ciblərindən ki, bunları xərcləməyiblər. Və bütün bunların hamısını hesab eləyəndə milyardlar, dolar tək Kərbəlaya bir neçə günlük getmək üçün İran dövləti bu Beytulmaldan pul xərcləyir. Məsələn, eləyə bilməz bu milyardlar, doların, məsələn, çox yox. Bir 1 milyonlu, bir 2 milyonu gətirə Muğanda, Ərdəbildə gözəl, o xaricdən alınmış filtrlər qoya, o suyu orada filtr eləyə, suyu dupduru təmizliyə verə, insanlar təmiz sulardan və s.dən istifadə edilər. Eləyə bilər. Yəni, ona görə mən deyirəm ki, bunlar cəmiyyətlə heç bir əlaqəsi yoxdur. Dövlətlə cəmiyyət arasında demək olar ki, böyük bir sədd var. Yəni, bunu da, bu səddi də dövlət çəkib. İndi dövlət, millət deyəndə biz bir sıra bəsiciləri, sipahı filan nəzərə almırıq. Əsas millətdən söhbət gedir. Milləti ağır bir şəraitdə, acınacaqlı bir şəraitdə yaşadan bir dövlətdir. Üstəgəl təhrimlər ki, bu özləri bu şəraiti yaradıblar. Özləri bahis olublar ki, bu təhrimlər əmələ gəlsin ki, bu bilirsiniz, Əhməd Nicad elədi bunu. Kağız parə deyə cırdı tulladı və biz öz işimizdəyik, onlar nə iş görürlər, görsünlər və
Bunun nəticəsində də, bu təhrimlərin nəticəsində də təbii ki, belə bir ağır və acınacaqlı bir durum yəni İranda da yaranıb üst-üstə gəlib. İndi doğrudur, bəzən deyir ki, o dəlidən doğru xəbər hədd adaldı bir açıqlama verdi. Dedi ki, hətta təhrimlər qaldırılsa da bugünkü ekonomi vəziyyətdən biz çıxa bilmərik, çıxış yolumuz yoxdur. Biz buradan, bu fəlakətdən biz qurtara bilmərik. Onda səbəbi var. İndi söhbətimizin gedişatında təbii ki, buna biz toxunarıq. Yəni, bir sözlə mən demək istəyirəm ki, Təbrizin hava şəraiti fərq eləməz. Bu Ərdəbildə də ola bilər, Urmiyədə də ola bilər. Bəlkə də var. Hələlik, yəni biz Təbrizdən aldıq. Mən özüm Günas TV sitəsində bu başlığı oxudum ki, Təbrizdə hava bir ağır bir şəraitdədir, bir vəziyyətdədir. Yəni, nəzərə alanda ki, qış fəslidir, yəni qar yağır, yağış yağır ki, əslində hava çox təmiz olmalıdır. Amma belə bir vəziyyətdə, belə bir şəraitdə hava bu cür təhlükəli həddə gəlib çatıbsa, siz təsəvvür edin ki, yayda nələr baş verəcək? Yəni, o ki, yağış, qar olmayacaq, günəş, külək və belə bir vəziyyətdə insanlar nə edəcək, nə edəcək? Siz bilirsiniz də, İran bu günləri İranda yəni ən çox ölümlər, xəstəliklərlə bağlıdır, müxtəlif xəstəliklər, ürək xəstəliyi, nə bilim, böyrək xəstəliyi, səratanlar və s. Yəni, bir tsunamidir sanki hücum eləyib İrana bu, hələ o yollar ki, məvad müxəddirdir, nə bilim, ayrı-ayrı qətillərdir, onlardan işimiz yoxdur. Caddənin pis vəziyyəti, təsadüflər filan, bunları biz demirik. Adicə, yəni bu, adicə bu gözlənilməz xəstəliklər ki, təbii ki, İran bir nümləri yerdədir. İran özləri də yazırlar, özləri də rəqəmlər qoyurlar, etiraf edirlər və bəyan edirlər ki, çox ağır bir durum, ağır bir şərait var. Üstəgəl, yəni, məmləkətin bimaristanları düzgün işləməyəndə, düktürları düzgün işləməyəndə, pərəstar başını götürüb qoyub qaçanda, dərman kifayət qədər tapılmayanda ki, bilirsiniz, Sipahonda mana pul edib, özü nəzarətə götürüb. Bütün bunların hamısını nəzərə alanda biz belə bir qənaətə gəlirik ki, acınacaqlı bir vəziyyətdir və bu vəziyyətdən çıxmaq üçün yalnız və yalnız millət eləyə bilər, müdaxilə etsin. Çünki millət dövləti məcbur etməsə ki, bu islahatları aparsın, çox ağır bir şərait olacaq. Ona görə də mən son olaraq, yəni bu mövzu ilə bağlı bir daha Təbrizdə olan soydaşlarımıza bildirmək istərdim ki, maksimum yəni istifadə edin hava şəraitindən ki, ya uzaq olun, ya belə bir vəziyyətdə evlərdə olun, ya masklardan istifadə edin. Yəni, özünüzü bu çirkli havadan qoruyun. Həqiqətən qoruyun. Yəni, siz buna inanın ki, o havanın zəhərlənməsi nəticəsində siz görmürsünüz. Gün ərzində evdən çıxırsınız. O hava durumu sizə hiss eləmirsiniz. Uzaqdan bəlkə görə bilərsiniz. Gedib şəhərin kənarından çəkilən şəhərin üzərinə baxanda görərsiniz ki, böyük bir duman alıb şəhərin üstün. Yəni, o duman çirkdir, tüstüdür, nə bilim, mikrobdur, hər bir şey yəni orada var. Ondan infeksiya qapa bilərsiniz, ondan hər bir şey yəni vücudunuzə daxil ola bilər və bu təhlükəni ciddiyə alın. Bu şəraiti ciddiyə alın, məcbur edin ustandarını, məcbur edin şəhərdarını bir addımlar atsınlar. Yəni, etirazlar etmək lazımdır ki, bir addımlar atsınlar. Çünki dövlət eləyə bilər bunu kontrol alsın. Dövlətin əlindədir. Bu bəla göydən gəlmir. Bu yerdən, bəşərin əlindən əmələ gələn bir hallardır. Yəni, bunu siz eləyə bilərsiniz. O cür dövləti məcbur edəsiniz ki, ta, məsələn, Urmu gölünün sədləri sındırıb Urmu gölünün ya suyu açması, o göl yerinin yenidən canlanması, siz təsəvvür eləyin ki, nə qədər o bölgəyə, o məntəqiyə gözəllik gətirər. Hava gözəlləşər, duzlar təmizləşər, yenidən canlı o heyvanlar ora toplaşar, suyun içində və yaxud suyun kənarında o quşlar yenidən qayıdar ora. Yenə də həman o gözəllik, o təravət. İnsanlar gedər gözəl havada istirahətlər edərlər. Yəni, baxın görün ki, insan nələr eləyə bilər. Həm məhv eləyə bilər, həm də ki, o cür gözəl bir şərait yarada bilər. Yəni, bugünkü dövlət Azərbaycanı məhv eləyir, onun qarşısını almaq olar. Onun qarşısını millətimiz ala bilər.
o şəraiti yarada bilər və elə olanda elə Təbriz də bu cür amanda qalar, Urmu da amanda qalar və digər qonşu ölkələrdə hətta hava şəraiti daha da düzələr. Çünki Urmu gölünün tamamilə quruyandan sonra ora o bölgə və o ətrafı cəhənnəmə çevirəcək. Buna heç kim şübhə etməsin. Bunun üçün alim olmaq da lazım deyil. Həqiqi bir cəhənnəm yaranacaq. Və necə ki, indi ətraf, yaxın ətrafda olanların hamısı kəndi, obanı, elini, hamısı buraxıb, qoyub çıxıb gedib, orada yiyəsiz qalıb. Orada videoları siz gördünüz, biz bir qismini, yəni sağ olsunlar, bizim həmvətənlərimiz çəkib qoymuşdular. İnternetdən biz götürdük və o şəraiti siz gördünüz. Ki, millətin də danışığını gördünüz ki, nələr danışır. Yəni, o xarabalıq davam edəcək, əgər qarşısına alınmasa. Amma millət istəsə, iradə eləsə, onu eləyə bilər ki, vaxtında və zamanda nə qədər gec deyil, yəni onu geri qaytarsın. Sadəcə bu, mən bir daha təkrar edirəm ki, bir sıra xatırlamalardır ki, diqqətinizə çatdırdıq. İranda nə qədər istəyirsən ki, İranla bağlı, İranda yaşayan insanlarla bağlı, bunun Azərbaycanı olsun, Tehranı olsun, nə bilim, Əhvazı olsun, hara olur, fərq eləməz. Nə qədər istəyirsən ki, hər hansı bir ürək açan, bir gözəl fikirlər söyləyəsən, yaxşı bir, müsbət bir şeylər gəlib danışasan, bu imkansız, bu qeyri-mümkün. Ona görə qeyri-mümkün ki, hər gün bu ölkədə, məmləkətdə nələrsə baş verir. İndi biz birazdan Sistan, Bəlutustanda silahlı toqquşmalara da toxunacaq. Yəni, orada da bir elan olunmamış savaş başlayıb. Silahlı savaşdır. Dövlətlə millət arasında savaş var. Yəni, savaşın buynuz olmaz. Seyrəkdir. Zaman gələr, vaxt gələr, belə getsə kütləviləşər. Amma ona biz dönəcəyik. Mən istərdim çörəklə bağlı. Bilirsiniz, çörəyin bir neçə həftə bundan öncə dövlət çox gülünc bir açıqlama verdi ki, biz dövlət olaraq çörəyi bahalandırmırıq, amma çörəkçilərə demişik ki, 30% qiyməti qaldırsınlar. 30% qiyməti qaldırsınlar, elə yerlər oldu 50%, elə yerlər oldu 60-65%, 70%-ə qədər yəni çörəyin üstünə qoydular. Bir şəraitdə ki, get-gedə bağışlayın. Get-gedə yəni yaranələr də azalır. Siz bilirsiniz ki, 10 milyard 10 min milyard tümən yaranə büdcəsindən kəsr var. Dövlət qalıb ki, bunu ora əlin atır, bura əlin atır və nəhayət ki, gördü, bir iş görə bilmədi və millətdən onu azaltdı. Siz təəccüb eləməyin, əgər məsələn, bir neçə aydan sonra tamamilə yaranələr kəsilsə, heç təəccüb eləməyin və 100% kəsiləcək, buna əmin ola bilərsiniz. Və belə bir şəraitdə ki, millətin verdici 5-10 tüməni də əlindən alırlar, onu da kəsirlər, çörəyin gətir üstünə qoyur, neçə faiz özdə. Ən azından, məsələn, elan eləsə deyəcə olmasa bir 1%, 2% dərsəd, yəni, bağlaşma gedir. Onu bir təhər, yəni, qəbul etmək lazım. Amma birdən-birə 30 və 30 da gələ özdə çörəkçilərin ixtiyarına qoyur, bu da gələr bəzi yerlərdə 70% ilə, yəni, 100%-ə az qalır ki, çörəyin qiyməti ki, bu da bahis olubdur ki, bir çox yerlərdə, o cümlədən elə Ərdəbildə, Təbrizdə, Muğanda, nə bilim, biz elə öz bölgəmizi tanıdığımız yer deyil. Təbii ki, bu bir çox yəni, yerlərdə də elə belədir. Millət çörəyə görə səfə durur, səf zamanı dalaşırlar bir-birinlə, vuruşurlar, polisə düşürlər. Çörəkçi ilə millət arasında bir qırğın gedir, çünki çörəkçi onlar da baxmayaraq gələ istədikləri faiz üstünə qoyub satırlar, keyfiyyətsiz bir çörək gətirib millətə verirlər və bu keyfiyyətsizlə bərabər həm də çəkisindən azaldırlar çörəyin, yəni normal standart çəkisindən azaldırlar ki, bu da ki, təbii istər-istəməz millətin digər ciddi bir narahatçılığından biridir. Amma bunu necə izah etmək olar? Bunu bizə də yazırlar, bizimlə də əlaqə saxlayırlar. Siz deyin, siz danışın, bu biz qırılırıq, burada, vəziyyət burada ağırdır.
əli bayağı yox, hətta çörəyin əlində giriftarıq. Gedirik səhvə dururuq, bəzən də hətta çatmır, ala bilmirik. Kifayət qədər çörəkçilər də bişirmir. Amma biz də məcburuq bunları sadəcə millətin, yəni öz ürək sözlərini biz burada gətirək, dilə gətirək deyək. Biz dövlət deyilik, əlimizdən bir iş gəlmir. Sadəcə bizdən demək, millətimiz o bilməyənlər də bir qədər də agah olunmalıdır. Və ittihad yaranmalıdır, birlik yaranmalıdır. Əgər bu birlik olmasa, yəni ittihad olmasa millətlərin arasında, yəni ailənin arasında, qonşunun arasında, o bir qonşunun arasında, şəhərlər, filanlar, nə bilim, əyalətlər, bunlar əl-ələ verib birləşməsə və bu süni bir şəkildə yaranmış acınacaqlı bir vəziyyətə son qoymasalar, inanız, durum çox-çox ağırdır. 2015-də əcindir. 2014 bütün o pislikləri ilə hər halda necə olsa geridə qaldı. Düzdür, yəni çoxlu ürəklər dağlandı, çoxlu ailələr matəm içindədir, çoxlu problemlər yəni yaranıb. Bunları o tezliyə unutmaq olmaz, yəni bunu biz qəbul edirik. Amma nə qədər olandan sonra keçdi, yəni o olduğu kimi 2014 keçdi, bitdi. 2015-ə qədəm qoymuşuq və mən buradan elan edirəm. Yəni, təəssüflə yəni, bunu elan edirəm. Çox acınacaqlı bir il olacaq. Çox ağır bir il olacaq. Adətən il dəyişəndə insanlar daha mutlu, daha yəni, gələcəyə inamla, ki, inşallah heybi yoxdur. Məsələn, o il belə oldu, bu illər daha yaxşı olacaq. Bu il, amma bunu deməklə, bunu insanları aldatmaqla bir şey olmaz. Yəni, hər şey göz qabağındadır. Çünki İran dövlət səviyyəsində dünya standartlarına uyğun olmaq üçün, təcriddən çıxmaq üçün və beynəlxalq ictimaiyyətə qoşulmaq üçün bir dənə də müsbət addım olsun atmır. Yəni, bunlar bunu etmək istəmir. Bunlar, çünki bunlar, biz dəfələrdən demişik, bunların həyatı, bunların yaşamı bu qalmaqaldadır. Bunların yaşamı bu milləti belə bir vəziyyətdə saxlamalıdır. Bunların ümumiyyətlə teorisi bundan ibarətdir. Əgər bir millətə hakim olmaq istəyirsən ki, onun başından vur, onu kör saxla, onu savadsız saxla, onu cəhalətdə yaşat və ona hakim ol. İran dövlətinə də nə lazımdır? İran dövləti yeri gələndə dünyaya da deyir ki, deyir, baxın, millətdir, səsi çıxmır. Deməli, bizdən razıdır. Əgər Xamenei o cür həyasızcasına durur gəlir, açıqlama verir və deyir ki, millət 100% İnqilab İslaminin dalındadır və bir iddə, bir oğuz, yəni bir qrup ki, onlar da nə bilim, oradan, buradan xətt alırlar, nəsas aranı qarışdırmaq istəyirlər, onlar hesaba sayılmır. 100% millətimiz inqilabın dalındadır. Əgər bunu dünyaya mesajı verir. Millətin də səsi çıxmayanda dünyada hesab eləyir ki, həqiqətən də doğrudur. Yəni, bu məmləkətdə hər şey qeyri-adidir. Keçən dəfə dedim, 40 milyon cinayi pərvəndə var. 40 milyon millətin yarısından çoxudur. Yəni, yarısından çoxu cinayət işindədir. İndi bunların o təbəqələri var. Pillə-pillə. Biri çox, biri az. Yəni, belə bir cəmiyyət 10 milyonlarla bunun möhtadı var. Küçələrə yıxılan evsiz, eşiksiz qadınlar filan, uşaqlar, yiyəsiz uşaqlar, milyonlarla təhsil almayan məktəbdən qaçan uşaqlar, ki, bunların hamısı gedir 190-ı ən azı bunlar cinayət işinə cəlb olunur, fəsad işlərə cəlb olunur. Yəni, bu məmləkətdə nədən danışasan? Müəssisələrə gedirsən, karxanələrə gedirsən, bağlı. Şirkətlərə gedirsən, bağlı. Gedirsən, vərziş məsələsinə girirsən, fəsad. Milyardlar oğurluqlar. Yəni, camiyə ümumiyyətlə demək olar ki, kontrolda deyil, kontroldan çıxıb. Yəni, 40 milyon cinayi bir pərvəndəsi olan bir məmləkət, bir ölkədə siz özünüz yəni, təsəvvür eləyin və ona görə də üstə gəl bizə yazanda, bizə deyəndə ki, bu çörəklə bağlı, bu bahalaşma ilə bağlı biz neyniyək? Siz bizə bir yol göstərin. Bizim göstərdiyimiz yol budur. İranda vəziyyət budur. İranda bu şəraiti yaradan, bu vəziyyəti irəli gətirən məmurlardır, oğru məmurlar. Larizarın qardaşları, Xamenei onun ətrafı,
Xatəmi onun ətrafı, Rəfsəncanı onun ətrafı, Ruhani onun ətrafı, Əhməd Nicad onun ətrafı. Bunların hamısı biri hakimiyyətdə olanda, bir müddət indi hakim olan hamısı yəni ölkəni, məmləkəti yeyib dağıdırlar. Ölkənin pulu var, istər istəməz yəni hal-hazırda da nəfti də satılır. Yəni satıla-satıla və elan edəndə ki, artıq bizim budcə kəsrimiz var. 10 min milyard tümən yarana kəsrimiz var və bunu ödəyə bilməyəcəyik. Bu o deməkdir ki, ən azından millətin yarısının yaranası kəsiləcək. Və qısa bir zamanda da mən yenə təkrar edirəm ki, bu tamamilə aradan qaldırılacaq. Aya bununla bərabər qiymətlər eyni əvvəlki qiymətə qayıdacaq? Yox. Dedim çörək səfində əgər qırırlar cəmaət bir-birin və yaxud çörəkçi çörəkdən oğurlayırsa bu həman adı 30% amma əslində 65-70% çörəyin qiymətinin dövlət tərəfindən elan olunması, artırılmasının nəticələridir. Qısa bir ara alırıq. Aradan sonra biz Sayın Əhməd bəylə də daha ayrı-ayrı mövzularda söhbətimizi davam etdirəcəyik. Bizimlə qalın.